Qarabağ bugün futbol camiasının əjdaha komandası olan Chelsea ilə oynadı. 5 noyabr tarixi Tofiq Bəhramov stadionu sözün əsl mənasında ən əjdaha oyunlarından birini gördü desək yanılmayacağıq. Çünki sözün əsl mənasında ilk 45 dəqiqə 2-1 hesabı ilə Qarabağın hesabına qələbə hesabı ilə başa çatdı. Lakin 53-cü dəqiqədə ikinci 45 dəqiqənin 53-cü dəqiqəsində məhz rəqib komanda hesabı yenidən bərabərləşdirməyə nail oldu. Demək olar ki 6 xaldan 7-ci xala yüksəldik. Chelsea'dən bir xalımızı aldıq, amma sözün əsl mənasında bunu xəbərdən ziyadə bir məqam kimi qeyd eləyəcəm ki, bu oyunda bütün oyuncular sözün əsl mənasını, potensiallarını ortaya qoymağı bacardılar. Qarabağ, köhlən atlar öz adına yenidən söz etdirə bildi. Deyil Türkiyədə, artıq dünya arenasında Qarabağ FK-nın adının çox şəkildə səsləndirilməsi, onun adından söz etdirilməsi Azərbaycan futbol camiası üçün olduqca əhəmiyyətli idi ki, Qarabağ buna nail oldu. Sözün əsl mənasında Tofiq Bəhramov adına stadionda Kopenhagendən sonra ən dəhşətli, ən aktiv və dinamik oyunlardan biri oldu. 2-2 hesabı ilə oyun başa çatdı. Bütün Qarabağ FK oyuncularına bu qələbə münasibəti ilə və ya bərabərlik də ilə qələbədir bizə görə, deyərdik ki, Chelsea ilə oynadığımıza görə. Təbrik edirik bütün Azərbaycanı, bütün Qarabağ sevərləri. Gözünüz aydın olsun və hər zaman Qarabağın uğur xəbərlərini çatdırmağı arzulayıram.